sülh məramlıları Qarabağa yalnız münaqişənin hər iki tərəfinin razılığı ilə gətirilə bilər. Publikas xəbər verir ki, bunu Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov mətbuat konferansında jurnalistin sualını cavablandırarkən bildirib. Dövlət başçısı Vladimir Putinin Azərbaycan və Ermənistan rəhbərliyi ilə təmasları zamanı Dağlıq Qarabağdakı münaqişə zonasına Rus sülh məramlılarını gətirməyi təklif edib etməməsi sualına cavab verən Peskov bildirib ki, bu qayda dünyadakı bütün münaqişə zonaları üçün keçərlidir.